Salam. Əziz və dəyərli izləyicilər, hər vaxtınız xeyir olsun, hər birinizi xoş gördük. Dəyərli izləyicilər, əziz böyük ailə üzvlərimiz, bugünə olan birinci videomuzun çəkilişinə başlamışıq. Bugün ilk olaraq Əlağa qardaşın evində gedən işlə bağlı sizlərə məlumat verəcəyik. Hamınızın sabahınız xeyir olsun, hamınızın sabahınız xeyir olsun. Usta, salam, sabahınız xeyir. Deyirəm usta, belə iş deməyə nə var? İçdi çay burada, paxlava burada. Ona görə işləyək, gedirik tamam, burada. Həni usta? Çox gözəl gedir. İnsana bir gün Allah qoysa para gəlir, rəsmi xala yiyər. Orada daha da iş, başka orada var. Sürətlə işləyəsə də yəqin ki. Hə, orada iş var. Hə. Usta, sabahın xeyir. Sabahın yorulmasınız, əliniz qolunuz var olsun. Hoş gəldiniz. Hə, maşallah, gördüyünüz işdən gül, çiçək gəlir. Hə, usta, nə varsınız? Yükünaşır iş. Nə qədər? Qıraqın qardasından bir tarif. Qıraqın padından? Hə, təxminən yarım saatdə qutara bilərsiniz. Yarım saat, deyiz. Heç ki, tutar ki, elə bizdən də gedən. İnşallah. Rəsmi hal edilir. Yolun, ofisinin birini çəkdim bura. Hə? O, aşkarımda, sonra iki çəkdik rəsmi hal edilir. Elə? Hə. Heç ki, fərqi yoxdur. Burada yükünüz çox olacaq? Yox, elə yükümüz yoxdur. Az bir şey. Heç. Bunlar bax sabahın xeyir. Bacı, bu ustalara şirniyyatçıda o qədər çox pişirsən ki, ustalar işləmək, işi qutarmaq istəmirlər. Tamam, nə tərz vəziyyətiniz adın? Sağ olun. Zəhrə bala, necəsən? Yeni şiir var, mahnı şiir. Yoxdur. Hı? Maşallah. İşimiz yetkinlaşmalıdır idi. Allah bütün xeyirxah insanların canını sağ eləsin, ömrünü uzun eləsin. Deməli, əzizlər, taliyyə tutamız sabah Gəncə şəhərində olacaq. Daha doğrusu bugündən bugün gedəcək. Sabahı da Gəncə şəhərində olacaq. Üçü gün isə gəlib Əlağa qardaşın evində elektrik işlərini, geridə qalan işlərini tamamlayacaq. Deyirəm maşallah, halal olsun bizim xeyirxah insanlara. Qısa vaxtda burada bir cənnət yaratdılar, cənnət. Mən Şəhliyyə, deyirəm halal olsun bizim xeyirxah insanları. Qısa bir vaxtda gör burada həqiqətən də bir cənnət yaratdılar. Allah arazı mənim də bağlısın. Elə bir vardı kafe çıxıyor. Bir-birindən gözəl. Allah bütün izləyicilərimizin canını sağ eləsin. Xeyirxah insanları qorusun. Amin inşallah, amin. Bütün bir reçiyoz mu? Salam, nasıl bütün izləyicilər? Sabahları xeyir olsun. Allah canına sağlar, Allah köməkə dursun. Bütün izləyicilər sağlayıram, Allah sıxcanları sağlasın. Allah qalaşlara boylasın. Buradan Uzar şəhərindən bizim Tural müəllimimiz var, çox hörmətli qardaşdır, dövlət qulluğunda işləyir. Dünən sənin üçün xüsusi salam göndərir. Əlləküm salam olsun, Allah canı sağlasın, mən də o əviyyə salam deyirəm, sağ olsun. Yəqin ki, tanıdın da Tural müəllimimiz. Bəli, bəli, tanıdın. Getmişdik. Bəli, bəli. Qonağa da olmuşduq. Bəli, tanıdın. Çox güzel. Deməli, dəyərli izləyicilər, bizim hələlik hesabımıza 2 nəfər şəxs maddi yardım göndərdi. Dünənlə bugün 1 nəfər Moskva şəhərindən Tərtərli Elmir qardaşımız 500 rubl Sadiq Bala üçün göndərdi.
bir nəfər şəxsə Bakı şəhərindən daimi bizim görülən xeyriyyə işlərə maddi yardım göndərən İlkin qardaşımızdır. İlkin qardaşımız 20 manat vəsait göndərir ki, sabah bizim həyətimizdə ustalar işləyəndə orada şirniyyət alınıb, ustalar üçün çay süfrəsi hazırlansın. Allah hər iki qardaşın canını sağ, ömrün uzun geçsin inşallah. Və əziz qardaşlar, özünüz də görürsünüz videolarımızda Sadiq balamızın səhhəti günü gündən yaxşılaşır, yaxşıya doğru gedir. Mən ümid edirəm ki, bizim xeyirxah insanlarımız Sadiq balamızda qısa bir vaxtda tam sağlamlığı üçün əllərindən gələn edəcək. Allah bütün Azərbaycanımızı hər bir xeyirxah insanlarını qorusun inşallah. Və mən burdan bugün xüsusi bir müraciət etmək istəyirəm. O şəxslərə müraciət etmək istəyirəm ki, rəsmi xalaya pərdə alınması, ayaqyol hamam tikilməsi üçün o şəxslər ki, bizi qınayırlar. Bu günlərə o insanlardan biz yardım gözləyirik ki, hal-hazırda rəsmi xalanın bildiyiniz kimi tikinti materialla 100 manat borcu var və 260 manat Nazim ustayla deməli İntiqam ustamıza kömür deyəcək. Xahiş edirəm, məhz o şəxslərdən əllərindən gələn maddi yardımlarını əsirgəməsinlər. Biz də ustaların borcunu verək və ustalara rəsmi xalanın evindən borcumuz yaranmasın. Bir daha təkrar edirəm, bizə deməli rəsmi xalaya da işində biganalikdə itham edən şəxslərdən xahiş edirəm. Əllərindən gələn dəstəyə əsirgəməsinlər ki, biz də ustalara və tikinti materialına olan borcumuzu ödəyək. Deməli, dəyərli izləyicilər, bizlə hal-hazırda telefon əlaqəsində Rusiyanın Nijinqrod şəhərindən olan əslən Balakən rayon sakini Nazim əmimiz bizim bildiyiniz kimi böyük ailəmizin axsaqqallarından biridir. Nazim əmi bizim görülən işlərin hər birinə həmi maddi, həmi mənəvi dəstək olur. Həm də ki, demək olar ki, ən çox bizim görülən işlərin, yəni tənqid edən şəxslərdən də biridir. Onu da qeyd edim ki, Nazim əmi bizim görülən işlərdən bizim nöqsanlarımızı birbaşa zəh vurub həmişə bizim nəzərimizə çatdırır. Nazim əmi, sabahın xeyir olsun. Sabahın xeyir olsun, qardaş, sabahın xeyir. Necə sən, nə var, nə yox Nazim əmi? Yaxşıyam, sağ ol, hamınızı. Nazim əmi, Əlağa qardaşın evi yekunlaşıbdır, indi təxminən bir yarım saatdan sonra ustalarımız abo işini təhvil verir. Nəsə bir ürək sözün, nəsə bir arzun, istəyən, iradın varsa buyura bilərsən efir vasitəsilə. Mənim ürək sözüm ustalaradır, Allah olan canı sağ olasın, yaxşı işləyiblər, çox qəşəkdir, xeyxaslamadır. Təşəkkür edirəm. Allah olan canını sağ olasın. Allah namunuzun canını sağ olasın. Əlağa gəlir. Canını sağ olasın. Sağ ol. Sənin də canını sağ olasın. Eşən qardaş çox yaxşı, çox yaxşı işlər görürük. Allah hamın dəstək olan qardaşların ailə üzvlərini təbrik edirəm. Hamısın Allah canını sağ olasın. Çox sağ ol. Çox sağ ol Nazim əmi. Allah razı olsun. Sağ ol, vaxtınızı çox almaq istəmirik. Sağ ol, Allah hamı canı sağ olasın. Allah hamı dəstək duran
aile üzvlərimizi canlı sağ olasın. Amin. Buradan hamımızın aile üzvlərinə salamlayıram. O gün olsun da sən evimi tikib tutarsın. O gün olsun ki balalarının xeyir işini görək evimdə də sənin. İnşallah, inşallah. Oldu qadanam. Çox sağ ol, amin. Çox sağ ol, Allah razı olsun. Mən bağına basıram, sağ ol. Çox sağ ol, var ol, Allah razı olsun. Sağ ol. Çox sağ olsun bizim bütün izləyicilərimiz, bizi kim izləyirsə hər birinə Allahdan uzun ömür, can sağlığı arz edirik və biz həmişə bizi izləyən insanlara böyük hörmətimiz var, xüsusən də bizi haqlı tənqid edən insanlara. Yəni o insanlardan biri də Nazim əmidir ki, həmişə bizim çəkilişləri an baxır. Bizim əgər hansısa bir nöqsanımız varsa dərhal rəng qurub birbaşa həmən nöqsanı bizim nəzərimizə çatdırır. Biz isə dərhal həmən nöqsanı sözsüz aradan qaldırırıq. Deməli, dəyərli izləyicilər, ustalarımız yavaş-yavaş işini yekunlaşmaq üzrədir. Mən isə istərdim buradan bir elan edəm. Deməli, əziz bizi izləyən insanlar, kimə əlil arabası ehtiyacdırsa bizlə əlaqə saxlasın. Bizdə bir ədəd əlil arabası var. Yəni istənilən ünvana aparıb heç bir təmənna olmadan çatdıra bilər. Yəni ünvan o deməkdir ki, ətraf rayonlara olsa, ətraf rayonlara özümüz aparıb çatdırarıq. Bakı şəhərinə və digər rayonlara, şəhərlərə ehtiyac olsa birbaşa, yəni avtovağzaldan yola sala bilərik. Nömrəmizi bilirsiniz, xahiş edirəm dəyərli izləyicilər, ehtiyacı olan insanlar bizdən əlaqə saxlasın, dərhal həmən əlil arabasını biz o şəxsə çatdıraq. Və xahiş edirəm, olar ki, kimdəsə əlil arabası olar, istifadə etmədiyi araba olar, bizlə yenə əlaqə saxlasın, biz həmən arabanı deməli özümüzdə ehtiyat olaraq saxlayırıq. Yəni hal-hazırda ofisimizin ambarında saxlamışıq. Orada yəni lazım olanda aparıb çatdırırıq və kimlərin evində ola bilsin ki, hansısa bir məişət avadanlığın istifadə etməz. Yəni biz ofisimizin yəni aşağısında ambarı o işdən ötəri istifadə edəcəyik. Yəni ora bizim ehtiyat ambarımız olacaq. Kimlərsə evində müəyyən məişət avadanlıqları və yaxud əlil arabası istifadə etməz, biz orada onu ehtiyat olaraq saxlayacağıq. Kimin ehtiyacdır, həmən ailəyə, həmən şəxsə çatdıracaq. Hal-hazırda qeyd etdiyim araba da ehtiyat olaraq ambarımızda saxlanılır. Və videomuzun sonunda deməli bir video, qısa video rolik olacaq mebellərlə bağlı. Kimlər gedib həmən müəssisədən məişət avadanlıqları mebel alsa xüsusi endirimlər olacaq və bizi izləyən şəxslər gedib oradan əgər mebel alarlarsa qeyd etsinlər ki, biz Elşən Mustafayevin YouTube kanalının izləyəcəyik. Yəni orada qeyd edən də xüsusi indirim olacaq və həmən xüsusi indirimdən də əlavə orada satılan malın bir qisminin, yəni faizini xeyriyyə işləri üçün bizim hesabımıza yola salacaqlar. Bizdə hansı ailəyə ehtiyac olacaq, o ailəyə istifadə edəcəyik. Deməli, dəyərli izləyicilər, hal-hazırda saat 12:21-dir, yəni bizim videomuzun təxminən efir vaxtına saatda vaxt qalıb, biz videomuzu bu vaxta qədər ancaq efirə hazırlayıb qoyuruq. Biz də ustalarımızın işinin sonunu gözləyirdik ki, işin sonunu çəkək, göstərək və deməli, hal-hazırda biz məcburuq ki, ustalarımızla indi görüşək, indi halallıq alaq, əlaqələrdaşın evinə çəkdiyi əziyyətə görə və videomuzu yekunlaşdırırıq yavaş-yavaş. İndi ustaların yanına gedək, ustalarla halallıq alaq. Usta, bir saniyə olar, əzizim. Gəl.
Ustad, deməli sizin təxminən yarım saatlik işiniz qalıb, bizim videomuzun vaxtına az qalıbdır. Mən istərdim sizinlə indi görüşəm, yəni indi halallaşam. Bax, orada təxminən bir aydır çalışırsınız, halal zəhmətindən əziyyət çəkirsiniz və elə istərdim o çəkdiyiniz halal zəhmətin haqqını halallıq edəsiniz. Hə, Allah razı olsun hamımızdan, bütün qardaşlardan, hər kəs bu işdə əl qoyub, kömək edib, şərait yaradıb bizim işimizə. Çox sağ olsunlar. Valla biz də bir usta kimi çalışmışıq, işləmişik. Həm razıyıq, şükür Allaha. Çox razıyıq. Həm elə təşkilatçılardan, həm ev yəsindən, həm də nə iş görmüşüksə halal, halal, xoş olsun qardaş, halal olun. Çox sağ olun, intiqam usta. Sizdən elə həm kimi, onun dediyinə qatılıram. Nə əziyyət çəkmişik, nə iş görmüşük, halal, halal, xoş olsun. Allah o səbəbkarların da köməyində dursun, Allah onlardan da razı olsun. Amin inşallah, amin inşallah. Və elə bizə yardım göndərən insanlardan da halallıq istəyirik. Əlavə qardaş, gözün aydın olsun, evimizin aboyu demək olar ki, yekunlaşdı. Çox sağ olun, Allah canlarını hamısını sağ eləsin, Allah uruzlarını versin, Allah araz mənimlə canı sağ eləsin, Allah bolası sağ eləsin, çox qəşək, çox elə aboyu seçib göndərim, Allah canlarını hamısını canlarını sağ eləsin, hər bir kəsin, Allah o öz köhnə ortama baxıram, deyirəm ki, günə Allah, bu bizim otaqdır, köhnə otaq, adam belə kövrədir baxanda. Allah hamısını canına sağ olsun, qardaş. Amin, inşallah, amin, inşallah. Bəli, bura çox insanların əziyyəti oldu. Təxminən 350-yə yaxın şəxs əlavə qardaşın evinin tikintisinə maddi yardımlar göndərdi. Hər birinə xahiş edirəm. Yazmağa imkanları olmasa da ürəklərində halallıq versinlər. Allah hər birinin canını sağ olsun. Və inşallah, dəyərli qardaşlar, yəni əlaqə qardaşın evindən işimiz tam yekunlaşmır. Sadəcə olaraq aboy işi yekunlaşıbdır. Yerdə qalan digər işlərimizlə biz davam edəcəyik və tam yekunlaşdırıb təhvil verəcəyik. Mən isə sizlərdən bugün birinci videomuzu yekunlaşdırıram, sağollaşdıram hər birinizə. Uca Allahdan uzun ömür, can sağlığı arz edirəm və dəyərli qardaşlar, əziz izləyicilər, imkan daxilində maddi dəstəklərinizi əsirgəməyin. İnşallah əlimizdə olan işlərimizi hamısını yekunlaşdıraq. Allah sizləri qorusun, Allah ümuman Azərbaycanımızı qorusun inşallah. Amin.